Mən bütün layihələrdə hansında ki iştirak edirəm və bunlar strateji dövlət əhəmiyyətli layihələrdir. Onlarda hər zaman keçmişdə aldığım bilikləri tətbiq etməyə çalışıram və Ulu Öndərin 2002-ci ildə bizə vermiş olduğu tövsiyələri rəhbər tuturam. Hər zaman onları xatırlayıram. Onlar mənim üçün bir bayraqdır. Mehdiyev Murad Fikrətoğlu, 1985-ci ildə Bakı şəhərində anadan olmuşam. 2002-ci il tarixində Bakı Dövlət Üniversitetinin Hüquq Fakültəsinə 643 balla qəbul olmuşam. Prezidentin müvafiq sərəncamı ilə prezident təqaüdünə layiq görülmüşəm. 2002-ci ildə avqust ayında mənə zəng olunan zaman prezident təqaüdünə layiq görülməyim və prezidentlə görüşə getməyimiz barədə məlumat verilməmişdi. Və mən tələbə qəbul üzrə dövlət komissiyasına getdiyim zaman mənə bildiriləndə ki, mən prezident təqaüdünə layiq görülmüşəm və prezidentlə görüşə gedirik, bu mənim üçün çox təəccüblü oldu. Bu səbəbdən mən kifayət qədər hazırlaşa bilmədim və bir vaxtın azlığı səbəbindən tələbə qəbul üzrə dövlət komissiyasından birbaşa prezident aparatına getdik. Həmin görüşü mən hər zaman xatirimdə canlandırıram. Üzərindən 20 ildən artıq müddət keçməsinə baxmayaraq dünən olmuş kimi xatırlayıram. Yəni bu mənim həyatımda çox inanılmaz və çox belə deyərdim, ən parlaq səhifədir. Mehdiyev Murad Fikrətoğlu 643 ballı Bakı Dövlət Üniversitetinin hüquqşünaslıq lisansına qəbul olunub. Bakı Anadolu Türk Liseyinin məzunudur. Təbrik edirəm. Prezident təqaüdünə layiq görülmək mənim və ailəm üçün çox qürur verici bir hadisədir. Prezident təqaüdü adını qoruyub saxlamaq bir çox mürəkkəb bir prosesdir. Sən təhsil müddətində bütün ixtisas və qeyri-ixtisas fənlərinin hamısına eyni səviyyədə, eyni yüksək səviyyədə yanaşmalısan, fokus olmalısan. Əks təqdirdə bu adı itirə bilərsən. Hüquq fakültəsini bitirdikdən sonra 2006-cı ildə Bakı Dövlət Universitetinin mülki hüquq ixtisası üzrə magistraturasına qəbul olmuşam. Daha sonra SOKAR-ın xarici təqaüd proqramının qalibi olaraq Almaniyada beynəlxalq iqtisadi hüquq üzrə magistratura pilləsini oxumuşam. Sonradan təhsilimi davam etdirdim və Prezident Yanında İdarəçilik Akademiyasında Konstitusiya Hüquqi Fəlsəfə Doktoru namizədliyi üzərində işimi davam etdirirəm. İş təcrübəmə 2009-cu ildə SOKAR-da başlamışam. 14 ildən artıq müddətdə SOKAR-da müxtəlif vəzifələrdə çalışmışam. Hazırda SOKAR-ın törəmə müəssisəsi SOKAR Midstream şirkətində hüquq qrupunun rəhbəriyəm. Mən SOKAR-da işlədiyim müddətdə əsir müqaviləsinin Azərbaycana gətirdiyi iqtisadi, siyasi, qlobal dividentlərin birbaşa şahidi olmuşam. Sonradan 2013-cü ildə regionun daha bir böyük layihəsi olan Şahdəniz yatağının ikinci fazasının yekun investisiya qərarının verilməsi üzrə yaradılmış işçi qrupunun tərkib hissəsində iştirak etmişəm və az da olsa öz töhfəmi bu layihəyə vermişəm. Bu yaxınlarda Qazaxıstandan gələn neft həcmlərinin Azərbaycanın tranziti üzrə işçi qrupunda mənim iştirakım olmuşdur və mən bütün layihələrdə hansında ki iştirak edirəm və bunlar strateji dövlət əhəmiyyətli layihələrdir. Onlarda hər zaman keçmişdə aldığım bilikləri tətbiq etməyə çalışıram və Ulu Öndərin 2002-ci ildə bizə vermiş olduğu tövsiyələri rəhbər tuturam. Hər zaman onları xatırlayıram. Onlar mənim üçün bir bayraqdır. XXI əsrdə elm, texnologiya, həndəsi silsilələr üzrə inkişaf eləyir. Və hazırda aktual olan peşələr, sənətlər bir neçə ildən sonra öz aktuallığını itirə bilər, süni intellekt həmin vəzifələri əvəz eləyə bilər. Gənclərə tövsiyəm odur ki, sənət seçərkən zamanın tələblərinə və Azərbaycana fayda verəcək sənətlərə maraq göstərsinlər.